Dəyərli müəllimlər, mən riyaziyyat və kurikulum müəllimi Arzu Ələddin qızı. Sizə may sürət qrupumuz haqqında əlbəttə ki, dəfələrlə məlumat vermişəm. Amma qeyd edim ki, bu kampaniyamıza qoşulan müəllimlər kurikulum, ehtimal, sınaq qrupu hədiyə alacaqlar. Hətta bizim 2 gündən sonra trigonometriya qrupumuz var. Sıfırdan trigonometriyadır. Və kim istəsə qoşula bilər. Əlbəttə ki, çünki bu kampaniyamızda artıq sadəcə 70 manat ödəməklə həm riyaziyyata, həm kurikuluma, həm də deməli ehtimal nəzəriyyəsi qrupuna, trigonometriya qrupuna qoşulmuş olacaq. Plus da may sürət qrupumuzun müəllimi olacaq. Kurikulum dərslərimiz həftədə 4 dəfə plus əlavələrdir. Riyaziyyat dərsimiz həftədə 5 dəfə plus əlavələrdir. Ehtimal nəzəriyyəsi qrupumuzda sıfırdan ehtimal nəzəriyyəsi işləyirik. Trigonometriya qrupumuzda da sıfırdan trigonometriya. Buyurub bu fürsəti dəyərləndirə bilərsiniz. Diqqətiniz üçün təşəkkür edirəm. Sağ olun, sağlıqla qalın.